Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu isə Xırdalan şəhərində belə bir 3 otaqlı mənzilimiz satışa çıxıb, onu çəkib təqdim eləməyə gəlmişəm. Tam təmirli mənzildir. 3 otağa düzəlib. Hündür mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 85 kvadratdan ibarətdir. Bura mənzilimizin mətbəxidir. Belə bir mətbəx hissəsi var mənzilimizin. Buradan eyvana çıxış da qoyulub. Qazı suyu işığı daimidir. Bura mənzilimizin otaqlarından biri. Belə bir geniş dəhlizi var mənzilimizin. Burada yerləşir mənzilimizin hamamı. Hamam tualet ayrı-ayrıdır. İkinci otağımız. Otaqlar hamısı işıqlıdır. Pəncərənin qabağında heç bir maneə kəsmir. Burası evimizin üçüncü otağıdır. Evimizin startlı qiyməti 135 min manatdır. Real müştəriyə endirim olunacaq. Hələlik bu qədər. Sağ olun, salamat qalın.